Daxili İşlər Nazirliyinin su nəqliyyatında polis idarəsinin inzibat ərazisində daxil olan Milli Park və Qoruqlardakı su hövzələrində qanunsuz olaraq ovçuluqla məşğul olan adı qırmızı kitaba düşən quşları ovlayan şəxslərə qarşı cari ilin aprel ayından başlayaraq daha da intensiv mübarizə tədbirlərinə start veriləcək. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətində məlumat verilib. Həmçinin idarənin əməkdaşları tərəfindən qanunun pozuntusuna yol verərək Xəzər dənizinin dibi ilə çəkilən dəmir boru kəmərləri və müxtəlif təyinatlı naqilləri kəsib satışını təşkil edən şəxslərə qarşı da mübarizə, eləcə də əməliyyat tədbirləri mütəmadi olaraq davam etdirilir. Vətəndaşlardan Xəzər dənizində və su hövzələrində hər hansı bir qanun pozuntusu ilə rastlaşdıqları halda su nəqliyyatında polis idarəsinin 012-433-3812 və 012-433-3802 nömrələrinə zəng edərək məlumat vermələri xahiş olunur.